Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Onun qiymətindəki artım gözlənilən idi. Bunun da kökündə bir sıra səbəblər dayanır. Başlıca səbəblərdən biri Azərbaycanın idxala bağlı ölkə olmasıdır. Bunu iqtisadçı ekspert Rəşad Həsənov Bakupostas açıqlamasında bildirib. O qeyd edib ki, hazırda bahalaşma 4%-ə qədərdir. Bunun da çörəyin qiymətinə hər hansı təsiri yoxdur. Qiymət artımının olmaması üçün isə bir sıra addımların atılması vacibdir. Onun bahalaşması tendensiyası davam edərsə, çörəyin də qiyməti arta bilər. Hazırki vəziyyətdə isə çörək bahalaşmasa da onun qiymətindəki artım un məmulatlarının qiymətinə təsirsiz ötüşməyəcək. Ekspertin dediyinə görə, unun qiymətinin qalxması çörəyin qiymətinin qalxmasına birbaşa təsir göstərir. Amma Azərbaycanda çörəyin qiyməti dövlət tərəfindən nisbətən tənzimlənir. Hər hansı ciddi təsirlər yaranarsa, dövlət müdaxilə edə bilər, unun və taxılın idxalına ədəvə tətbiq edilmir. Əgər ciddi təzyiqlər yaranarsa, indiki şərtlər daxilində sosial narahatlığın yaranmaması üçün dövlət əlində olan digər alətlərdən istifadə edərək qiymətə olan təzyiqləri mümkün qədər neytrallaşdıracaq.